Dəyərli izləyicilərimiz, 3 sotda 4 otaqlı, 6 qaraj tipli həyət evi təqdim edirəm. Evimizin hal-hazırda xarici görünüşünü təqdim edirəm. Fasadı Ağlay daşla üzlənilibdir. Sənədi haqqında məlumat verim. Paket sənədlidir, evin də torpağın da sənədi var. Bankda ipotekası hazır olan müştərilərimiz bu evi ipoteka yolu ilə də əldə edə bilərlər. Kuru qoşa daşla tikilib, bir növrəsi betondur. Tikintinin sonundan beton kəməri fırlanır. 4-5 maşın tam sərbəst şəkildə yerləşəcək, həyəti var. Evin arxasında da həyəti var. Videonun irəliləyən dəqiqələrində təqdim edəcəm sizlərə. Qarajı daxil olan qapı jalüs qapıdan ibarətdir. Qarajı təqdim edirəm. Qarajı təmirlidir. Videodan da görürsünüz ki, qaraja aid olan bütün təmir işləri görülübdür. Geniş, əlverişli qarajı var. Və qarajın bu hissələrində otaqları yerləşir. Bir otaq da qarajın daxil olanda sol tərəfində yerləşir. Bu qapı evin arxasındakı həyətinə keçid üçün nəzərdə tutulub. Keçək evin arxasındakı həyətini də təqdim edim. Evin dörd bir tərəfinə hərəkət eləmək mümkündür. Evin yanında belə yer saxlanılıbdır ki, evin ətrafına hərəkət eləmək mümkün olsun. Evin arxasında yerləşən həyəti təqdim edirəm sizlərə. Torpaq vəziyyətində saxlanılıbdır ki, ağac, gül əkmək mümkün olsun. Yataq otaqlarının birindən bura keçmək üçün qapı quraşdırılıb və qarajdan da qapı quraşdırılıb. Evin içərisi ilə tanış edəcəm sizi, dəyərli izləyicilərimiz. Kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, hər yüklədiyimiz ev elanları ilə tanış olasınız. Evin qarşısında belə bir terası yerləşir. Keçək, evin daxilini təqdim edim sizlərə. Dəhlizdəyəm, dəyərli izləyicilərimiz. Dəhliz istipoldur. Sağ tərəfdə qonaq otağı yerləşir. Evimiz Masazır qəsəbəsində yerləşir. Yeni Bakı yaşayış kompleksinin yaxınlığında yerləşir. Qiymət ilkin olaraq 155 min manata deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq. Bura evin mətbəxidir. Mətbəxi də istipoldur. Yataq otaqları ilə tanış edəcəm sizləri. Evin yataq otaqlarından birini təqdim etdim sizlərə. Digər yataq otaqlarında təqdim edəcəm. Bura evin yataq otaqlarından ikincisidir. Bu yataq otağından evin arxasına keçid nəzərdə tutulub. Və burada yerləşir evin hamamı və sonuncu yataq otağını təqdim edirəm sizlərə.